Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnettarım bizi izlediğiniz için. Bazar ertesi Ukrayna'ya məxsus pilotsuz uçan aparat Rusya Federasiyasının Bryansk vilayetinin Klimovski rayonuna hücum ederek enerji təhsizatı obyektine ziyan vurub. Oku24.com Rusya mətbuatına istinadən xəbər verir ki, bu barədə vilayetin gubernatoru Aleksandr Bugamaz öz Telegram kanalında yazıb. Bugün səhər Ukrayna'ya məxsus pilotsuz uçuş aparatı Klimovski rayonuna hücum edib. Zərbə nəticəsində enerji təhsizatı obyekti zədələnib. Kənddə elektrik yoxdur, deyə o yazıb. Ölən və yaralananlar olmayıb. Xilas etmə xidmətləri hadisə yerindədir.